Hərbçilərin istintaqa cəlb edildiyi və işgəncələrə məruz qaldığı rayonun adı ilə bağlı olaraq Tərtər işi kimi tanınan hadisələr zamanı işgəncə görən hərbçilərdən biri olan Murad Sadıqov baş verən hadisələr barədə kanalımıza müsahibə verib. O bildirir ki, gördüyü işgəncələr səbəbiylə hələ də qan itirir və bədənində işgəncə izləri var. Daha ətraflı müsahibəni olduğu kimi sizlərə təqdim edirik. Vay, gördük palatka düzüblər, belə quruflar da palatkalar. Böl komandır demək təqəl. Düdə, bu yer dəyişmədirsə, biz 708-də getməliyik. Bu palatkalar nədir böl? Nəsə biz qaldıq parkda, maşınlar düzüldü, parkda qalmış. Nəsə ki, elədir? Belə axşam tərəfi idi, bir əsgər gəldi, bizim bölüyün əsgəri. Dedi ki, yoldaş çavur, sənə zom kamerik çağır. Dedim, ay, zom kamerik mən nə işim? Zom kamerik mən neyinir ki? Həmən bu talış. Yox, başqası, bir qadın zom pati. Onu paralıcı vurdu, şərəfsizi, paralıcı vurdu. Dedi, səni çağırır. Nəsə ki, dedim, ay, onda maşın yanında kim qalsın? Dedi ki, böyle komanda deyir ki, sən qal orada, o Sadıqov gəlsin. Dedim, ay, üçün, onda maşın yanında dur, maşında silah var, haa, mənim silahım maşındadır, maşın içində. Dedim, onda maşında dur, birdən maşının üstündə də sursat var. Dedim, maşında dur, haa, birdən harasa gedəsən, kimsə nəsə şey eləyir. Dedi, ay, üçün, böyle komanda tavşırır. Getdim, böyle komanda deyir ki, zam komerik deyir ki, gəlsin də gedir palatka getməyə, palatka çatmır göyə. Nəsə, bölükdə mənəm, məndən başqa, deyə bu Quluzadə var, indi çərdədir, tutulub, manqa komandir idi. Budur, sonra bir Aybov var idi, Bakılı, maxı idi, odur, nəsə, bir 4-5 nəfər, özdə hamısı da bizim bölün uşaqlar. Nəsə, bunlarına getdik, zam komerikdə, bu da haradansa çıxdı palatkan belinə. Deyir ki, damca gəlin. Getib briqadiya. Briqadan hərbisi komandir var idi. Deyin görüm, onun adı nə idi? Teymur Məmmədov. Bu nəsə deyir ki, gəlin cin hərbisi, girdi hərbisiyə. Bu girdi ki, hərbisi komandirin yanına, zamkan beri. Girdi ora deyir ki, gördüm çədə nəsə belə boğanıq səs gəldi. Hərbisi komandirin yanına. Ay, aparın bu şərəfsizləri, döysünlər, öldürsünlər. Ay, öz-özümə başım tükür, biz-biz olduq. Ay, nə döysün, nə öldürsün. Bu nə danışır, bunlar nə səyəqli edin. Nəsə bu çıxdı. Gəlin dalımca. Yüzə dalan saçdırdı, dedim, bunlar nə danışır ki? Döymək nədir, söylmək nədir, öldürmək nədir, bunlar nə danışır, bu öz-öz. Nəsə, bunu danışıq getdim. 4-5 nəfəri gedirik. Gəldik, hərbisən qabağında MM. Bu santarka dayanıb, bir qadanın santarkası. Belə arada yer var, dayanıb. Heç kim yoxdur. Elə əskərlərdə narayətdir, qapının ağzında. Və nəsə bir iş elədik. Gəldik, MBM-in yanına çatanda bir qadanın kəşfiyyatının uşaqlar töküldü. Ay, bunların qolumuzu adını bağlayıb. Qolumuzu bağladılar, koftamı çıxartdılar, gözümü, başımı bağladılar, skoçladılar. Telefonda dedi, sənətlərinizi, sənətiniz adı cimdə idi telefonunuzda. Dedilər, hamısını verin bura, bir qadiyə. Əskərlərə dedi ki, MBM-də duranlara, bunların sənətlərini götürün, verəsiz kitabı. Nəsə götürdülər, bizi tulladırıb, əlimiz, əyağımız bağlı santarkaya. Elə bil ki, bir cüzə tulluyurlar. Maşın içində biri var, adam kim mindirələr, deyəsə ki, bir insandır, bu heyvan deyil ki. Götürdülər, bir solovaz deyirlər bərdənə, kəşfiyyatın uşaqları, bir qadan. Öz bir qadan uşaqları. Bir qadan uşaqları, özü də tanıyan uşaqları. Tanıyırıq faktı, bizi tanıyır ki, bu filan kəsdir, bu filan kəsdir. Ondan da bizi tulladılar maşına. Nəsə gətdilər bizi köynə briqadiyyə, Marukovana, o köynə briqadiyyə. Gətdilər ora, nə yemisiz turşu. Tap batara başladı. Hə, biz də insandır, hə, günahımız yoxdur. Biz sorsun görək, nədir, nə bir? Dedilər, gök eydir, bu dəniz pişiklərdir, nə bilim, nədir, başım çıxmır. Nəsə, bunlar bizi tap batara döyürlər. Çıxdılar, çıxardıb gətirilə ki, onu biləm ki, tərtərin şeyi yoxdur, hərbi prokatoran işçilər, tribunalca. Biri nəsə gördüm ki, bulan səsi biri, ma biri tanış gəldi, gözümün altında biri skoçdan görürəm ki, nəsə biri ma tanış gəldi. Amma bu biləm ki, hərbi prokatoran işləyir, tərtərdir. Bula izahat götürür, nə üstünü gəlmişsin, deyirəm, valla mənim günahım yoxdur, bilmirəm nə üstünü gətirilər. Nə təb bilmirsən ki, sən nə üstünə gəlmişsən? Ay, deyirəm, bilmirəm, deyirəm, mən nə bilim nə üstünə gətirmişsən? Yox, soğun çəhəri bir də təzdən çırpın. Nəsə təzdən otağa soğurlar,
Biz de tezden tap batarak çırpırlar bizi. Deri ile boynuna ki ermeni içtim. Ha, derim Kur'an'ım da olsun. Balam ölmüşüm ben ermeni görmemişim. Bölükten hiç ara çıkmamışım ben. Ne ermeni görmüşüm. Ermeni kimdi ki ben ermeni yetedi içti. Ben ermeni görmüşüm ki ermeni içti. Neyse deri yuhu boynuna al. Bir de getirir. Bu ne dedi? Derim ha vallahi benim günahım yoktu. Deri yuhu bu yalan diye. Bir de tezini sallı. Ben o kadar çırptılar ki da susuzdan bir şey ki dilimizden yeri yalıyordu. Da susuzdan. Da o da üzür istemi da eləsi vardı sidiyini gedib yer belə çeytdən ha. Yalayanda yer baxsan ki sidiyə gəl. Döydülər bizi saat 7-dən gecə saat 12-yə kimi bizi çırptılar. Hani tarix yadınızdadır sizin yoxsa şu günün saatlarında unutmuşsunuz? Dəqiq yadımda 4-də saat indi. Amma biləm ki axşam saat 1 çeytdi ki hava qaralıb. O vaxt saldıqları vaxt bilirdi. Hə də görürəm ki amma onu biləm ki gecə üçə yarıdır. Dedilər ki bunlar bunları aparın, qoyca yatsınlar. Amma yatmaq yox da, aparın bunları işgəncə ilə göyə yatmağa. Yatmaq olar, insanda bir şey qalır, bütün bədənimiz sızıldı. O qədər çırpıb elə bir ki, kötükdür. O işgəncələrini bizi çırpdılar da. 26 gün elə demək olar ki, döydülər. Bir gün orada nəsə döydülər briqadada, səhərsi bizi axşama apardılar Mingəçevirə, 708-ə. Apardılar orada köhnə hərbisi olubdu. İndi təzə hərbisi tikilib onun böyründə bizi köhnədə saxlayırlar. Orada nəsə toka verdilər, izzat gör. Tokdan verirlər, izzatdan götürürlər. Döyürdü məni. Dedi ki, deyir ki, erməni işitim. Deyirəm, mən erməni görməmişəm. Mən erməni harada görmüşəm ki? Nəsə izzatı götürürdü bir iki. Təzdən prokuratoran işçiləri, indi bilmə, Bakıdan gələndir, yoxsa burankilər idi. Nəsə izzatı götürür, amma gözümüz, başımız bağlıdır. İzzatı götürür, təzdən indi bir də ayrısı gəlir. İndi o da izah götürür. Deyirsən ki, belədir də. Deyir ki, yox, bu yalan deyir. Təzdən bir də sallar çırpağa. Həmən izahatı, bir də həmən izahatı verirəm ki, belədir də. Yəni, mən filan kes o filan kes məni iliştirib. Günahsız yerə. Kamalov Emir, o məni iliştirib. Mənim günahım olmuyor. Bu nəsə götürdülər, o Bakıdan indi bilməyəm. Sonra gözümüzü açanda, ahırıncı izahatı. Götürəndə, o Bakıdan gələnlər. Nəsə izahatı götürəndə dedi ki, nə üstündə gəlmişsin? Dedim ki, vallahi mən düşmüşdüm yağ almağa. Onun üstündə məni tutdular. Maşına yağ almağa. Dedim, araşdıra da bilərsiniz. Bölük komandirindən də sorsa bilərsiniz. Tabur komandirindən də sorsa bilərsiniz. Dedim, mən düşmüşəm Kamaza yağ almağa. Onun üstündə məni tutublar. Həm də Kamalov mənim adımı verib. Dedim, mən nəsə o üstündə tutublar. Həmin izahatı da vermişəm. O Bakıdan gələnlər bir şey ki, deyir ki, dedi, bunun gözün başınası nə? Nə deyə bu, dedi, camatın şu an gətirir, yanını soğumusuz, səhər günahsız yerə çırpırsın. Ondan sonra gözümüzü, başımızı açdılar bizim. İzzatı götürsən, dedirlər, gözlərini açsın, qoz yesin camatın şu an. Həkim, indi o düz deyə, həkim orada var idi. Amma baxmaq döyüldü. O elə belə baxmaq idi. Elə bir ki, bir vətən xaini kimi də, bir cür baxırdılar insana. Həkimlər də görürdü, hamısı bir şeydə idi. Kazar mənə elə bir başında bir otaqdaydılar. Yəni hamısılar görürlər. Ya gəlirdin həkim yanına deyirdin həkim tokdan veriblər buran partlayıb ya qolum partlayıb. Kürəyimi o qədər vurmuşdular. Kürəyimdə bax bu dəqiqədə izləri bilinir hamısı. Zox şəkil. Hələ 5 ildir də, 5 ilə yaxındır üstündən keçir. O qədər tokdan vermişdilər. Tok bax belə aşmalanmışdı hər yan. Kürəyimi, yanlarımı da üzr istəyirəm. Yanlarımda islahat yox idi. Bir şey ki paltarım yapışırdı. Səhər bir zulümdən tartıb qopardırdım. Gözümüzü açandan sonra dedilər ki, yəni bir kəlmə deyin ki, yəni sağıq. Telefon verdilər, dedilər ki, elə onu bir dənə deyin ki, sağıq. Da deməyin ki, filan yerdəyik. Atama zəng elədim. Zəng elədim, dedim ki, narahat olmayın, gələcəm. Ondan sonra bizə nə telefon verdilər, nə bir şey. Elə, bax, elə onunla da saxladılar. 26 gün, 26 gündə də bizi döyürdülər. Hər gün döyürdülər, hər gün. Orada yox idisə bir 500-600 nəfər beş adam var idi. Günahımız yox idi, günahsız yerə tutulmuş. Onu bilmirəm də, indi ha vaxt bizi bıraxdıqların dəqiq yadımda qalmayıb. Dedilər, yəni nəsə desəz, haradasa desəz ki, belə danışsaz ki, belə başımıza oyun gəlib, belə gəlib, yəni sizin başınız ağrıyacaqdır. Orada qol çəkdirdilər, indi da bilmirəm də, mənim yəni savadım elə güclü deyil. Savadım yoxdur. Məktəb oxumamışam, mən nə deyim ki, yəni orada baxmışam nədir, nədir. Elə deyirdilər ki, bura qol çək. Elə hərbisədən çıxartdılar, deyirdilər ki, elə getsiz gözüm sizi görməz. Buradan elə çıxıb getsiz, sizi gözümüz görməz. Dedi, ya bə, yol pulu yox, bir şey yox, pulumuz yox. Dedilər, bizdə adiyyəti yoxdur.
Neyle gidirsiniz? Ne varsınız? Neyse şu an yarısı o tarafa çıktı. Mingəçevirə sarıb, yarımız da Yevlağa sarıb. Da biz de piyada çıxdıq, gəldik. Cimizdə bir qəpi yox. Yolun yarısına kimi, düz çəyə kimi Qarabağ kanalının altına kimi bəri. Ora kimi piyada gəlmişik. Ondan sonra bir malotaram vardı. Ondan telefon uşaqlar vardı. Zəng elədi, bir taksi gəldi. Bizi gətdi. Rayonu. Hə, ondan sonra gəldim Qaramanlıda zəng elədim atama ki, yəni gəlləm evə. Onlar da hər pisədə idi. Hər gün elə axtarırdılar. Prosto yerini demirdilər. Deyir, bu Kamalov Emil var. O deyir ki, siz günahı var ki, oğlunu tutulubdu. Deyirdilər, nə üstündə? Deyir, ya papam ki, sor ki, haradadır, yerini heç olmasın. Deyirdi, yerini bilmərsiniz siz. Hə, nəsə, bax, elə elədilər. 26 gün qaldıq orada. Sonra çıxdıq, gəldik. Gəldim yolu yarısında demirəm, papama zəng eləm ki, hə, salamatçılıqda gəlirəm, evə çatıram. Yəni, da üzr istəyirəm, yoldaşım idi, papam idi, anam idi, hamısı hər pisən qabandaydı. Onlar demirdi ki, filan yerdədir. Oradan, yəni, papam gəldi də sonra gəldi ki, hə, yəni, şükür ki, oğlum salamat gəldi evə. Bizə də dedilər ki, heç çara deməyin. İşdən çıxdılar. İşdən də təqsir edir. Bir kağız verdilər, dedilər, bunu da aparıb verirsiniz bankomatlığa. Ondan sonra mənə şey göndərdim, məktub göndərdim ki, hərbi sistemə qayıtmadı, işimi davam elətdim. Sonra dedilər ki, sən xidmətə uyğunsuzluqla çıxmışsan. Heç sara mən deməmişəm, heç sara. Biz sən orada bizi, gözümüzü qırdılar. Dedilər ki, harasısa desə, səhər sizin başınız ağrıyacaq, nəmin ağrıyacaq. Ona görə heç sara deyəmirdik. Məcbur qarşısında ücədə qalmışdıq belə. Bir ay, iki ay mən qorxu vəziyyətində yaşadım. Belə çıxırdım bir tərəfə, elə bildim ki, belə pərəsək kimi uçmuşdum, elə bildim kimsə məni tutur. Gəlib elə bildim kimsə məni tutacaq. Bax, o vəziyyətdə mən iki ay, bax, belə yaşadım hardasa, qorxu vəziyyətində. Bu dəqiqə o qədər çırpılır ki, ödüm, da üzr istəyirəm, da bir şey ki, da mən bütün günə elə qan itirirəm. Da o vəziyyətdəyəm. Gələndən sonra bir iki ay ki, malicə elətdirdim, işləmirəm. Hə, yəni işləmirəm, eləmirəm, gəl. Heç sarı, heç nə gəlməyib. Yəni, heç kim, heç kim. Bir innicində maraqlanmayıb ki, bu kimdir, ya nəçədir. Heç kimdə maraqlanmayıb bizlə. Yəni, bax, iki ay malicə elətdirdim, gördüm ki, nə varmı, gəlirmi, yox, işləmirəm, eləmirəm. Əsas mənim günahkarım Kamalov Emildir, hərbi hissə komandiri. İndi hərbi hissə komandiridir. O məni iliştirib, günahsız yeri. Necə? Hələ o çox qəşə işlədiyinə vəzifəsini də qaldırıblar. İki dənə quzumu yeyibdi. Elə maxı var idi ki, onu bıraxırdı, deyirdi, get maxı qatıq süd gətir. Bir dənə mənə papağıma görə məndən ləş düşmüşdü o insan. O məni iliştirirdi, ona mənə sonra adam var, dedim, mənə qoç eləməsin, bir quzu alıb verərim. Ondan sonra dedi ki, yox, məndən bunun işi alınmır. Dedim, birini də alıb verəm. Nəsə mənim iki quzumu yiyib o insan. Onun günahkarları, heylələrdir, prosto yetimlərin üstünə yıxıldı. Hamısı qaldı yetim yesərin üstündə. Günahkar, bax, heylələri idi. Günahsızları tutdular, içəri soxdular, amma günahlılara vəzifə verdilər. Pagon artırdılar. Pagonla adam olmur. Xidmət eləyən bizi kimiləri idi. Öz maaşımı mən o maşına qoydum. Öz maaşımı. Bir 0-15 gəldi, girdi maşınımın altına, dedilər ki, biz köməkliyə eləyəcək. Apardım, 3 minə maşın yığdırdım öz maşınla. Sonra dedilər ki, biz köməkliyə eləyəcək, vermədilər. Qəpi də vermədilər. Quranın da olsun, o qədər sələm götürmüşdüm. Ancaq götürüb maşına verirdim. Hər bir sən maşınla, ancaq işlətdiyim maşını. Dedilər, maaş alırsan, ayda 1000 maaş, 800 maaş maaş alırsan. Get maşını ver, maşını düzəltdi. Dedim, bu dövlət ayırır, prezident ayırır. Dəmir də gəlir maşına, təkər də gəlir, bütün hər bir şey gəlir. Amma onu özləri satıb yeyirdi hamısını. Elə oradan təxris oldu, qutardı, bağlandı. Kartın qabağını bağladılar. Bax, indiyənə kimi, yəni mən elə bilə orada, burada hambal kimi işləmişim. Gəlirim yox, haradansa deyəm ki, ya haradansa işləyirəm, gəlirim var, yəni heç haradan işləmirəm, eləmirəm. Deyə bu köynə maşını da almışam, indi 5-10 gündür taksabatlıq eləməyə. O da indi 5 maat, 3 maat, nə olacaq, ondan uşağımı dolandırmaq üçün təxris. Çıxanda forma pulu verdilər bir dənə. Paltar pulu. Mən dövlətimdən ötərim, canımı da qurban verərəm. Amma heylələri olmasa, çox yaxşı olar. Harcısa 2 il, 6 ay, 2 il, 5 ay, bax belə, hərbi də işlədim. Da ücə gözümüzü qırdılar, elə ki, elədilər ki, ücə biri istəmədim, nəyəsə dalına düşəm. Heç sara getmədim, dedim, gedərəm, nəsə təzdən deyələr ki, ayıb, belədir, günahsız yerə bir də təzdən pas olar içəri. Ona görə mən heç sara da geyiləmədim, dedim, uşaqlarımın xatirində dedim, bitərib dolanacaq. Mən elə oradan gələndən demirəm, o qədər döyülmüşəm ki, ücə ödümdə problemdir.
şey ki, bütün gün kan itirim değil mi? İtirirdiniz. Öyle indinin özündedir. Yine gelir. Haa. Bak indinin özündedir. Da o kadar çırpılman kafanda. Da haramda salamat yer var ki, bu da böyle. Bütün her bir yanım ağrır benim. Öyle çırpılatım yoktu demek olar ki. Da o boyda şlankın kafanda, məftilin kafanda, dövülmeyen kafanda insan salamat kalır. Hele ben deyirim ki, Allah şükür ki, ben salamat çıxdım oradan. Döyülənlerden görürdüm ki, böyle ürəyi gidiyen, böyle halı pisləşir, görürdüm. Yani heyli görürdüm ki, yani bizim yanımızda çom döyürdüler de, hamımız bir otaqda gelirdiler. Döyürdüler, görürdüm ki, bu birinin vəziyyəti pisləşdi, deyirdiler, hə, falan kəsin vəziyyəti pisləşdi. Yani pisli vəziyyət. Yani heyli görürdüm. Açılsa yaxşı olar ki, elə bu kim ki bizi kimsin ilişdirib, o günahı olanlar, mən deyirim, tutulsun. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.